Hər kəs salam, sizlə mən Kamil və bu günlər biz gradiyentli fonlarla tanış oluruq. Gəlin əvvəlcə səhifəmizə bir blok elementi əlavə eləyək. Bu blokumuza müəyyən bir ölçülər verək və onu səhifənin ortasında yerləşdirək. Və gradiyentli fon düzəltmək üçün biz gerək background image parametrini yazaq. Nəyə görə məhz background image? Çünki CSS-də gradiyentin özü bir şəkil kimi gedir və biz sanki kodlarla müxtəlif rənglər birləşdirib bir şəkil çəkirik. Gradiyentlər iki cür olur, linear və radial. Gəlin başlayaq linear gradiyentindən. Bunun üçün biz linear gradiyent yazırıq. Mötərizəni açıb, içində istədiyimiz rəngi yazırıq. Gəlin ilk dəfə üçün biz sadəcə black yazıb, sonra virgül qoyub red yazaq. Yəni, black qara, red isə qırmızı deməkdir. Və indi bizim bu blokumuzun fonunun rəngi olacaq qara ilə qırmızının birləşməsi. Gördüyünüz kimi, blokun yuxarı hissəsində qara rəng görürük, aşağı hissəsində isə qırmızı. Onların arasında isə qara ilə qırmızı yavaş-yavaş bir-birinə qarışır. Standart olaraq gradiyentlər yuxarıdan aşağı gedir və biz black sözündən öncə bir virgül qoyub, əgər do right misal üçün yazsaq, onda bizim gradiyentimiz soldan sağa gedəcək. Bizim birinci rəngimiz qara olduğundan sol tərəfdə qara, ikinci rəngimiz qırmızı olduğundan sağ tərəfdə isə qırmızı rəngi görəcəyik. Right yerinə left yazsaq, onda bizim gradiyentimiz sağdan başlayaraq sol tərəfə gedəcək və birinci rəngi qara, ikinci rəng isə qırmızı olacaq. Eləcə də top yazsa, onda aşağıdan yuxarı gedir. Bundan əlavə, biz əgər top sözündən sonra ara bıraxıb, tutaq ki, right sözünü yazsa, onda sizsiz başa düşəcək ki, bizim gradiyentimiz yuxarı sağ küncə gedməlidir. Fikir verin, blokumuzun sol aşağı küncündən qara rəng başlayır, sağ yuxarı küncündə isə qırmızı rəng bitir. Özünüz bu təyinatlarla biraz məşq eləyin. Yəni elə eləyin ki, gradiyentimiz sol yuxarı küncə geçsin və yaxud da sol aşağı küncə geçsin. Biz isə belə bir şeyə baxaq. Deməli, gradiyentin istiqamətini bildirmək üçün biz dərəcələr də göstərə bilərik. İngilis dilində dərəcə degree deməkdir. Ona görə də əgər biz burada 45 dəqiqə yazsaq, onda CSS başa düşəcək ki, bizim gradiyentimiz 45 dərəcədə getməlidir. Gördüyünüz kimi heç bir şey dəyişmir. Bu da elə o deməkdir ki, 45 dərəcə elə sağ yuxarı küncdür. Əgər biz burada 135 dərəcə yazsaq, onda bizim gradiyentimiz sağ aşağı küncə gedəcək. Təbii ki, dərəcə kimi biz mənfi təyinat da verə bilərik, onda 135 dərəcə sol aşağı küncə olacaq, 45 dərəcə isə sol yuxarı küncə. Gəlin biz sadəcə to right yazar, yəni gradiyentimiz sağ tərəfə geçsin və black-dan sonra gəlin ara bıraxıb 40% yazar. İndi gedib biz baxsaq, belə bir şey görəcəyik. Deməli, nə baş verir burada? Sol tərəfdən blokumuzun 40% qara rəngdə olur və yalnız 40%-dən sonra qırmızı rənglər başlayır qarışmağa. Əgər 40% deyişib 80% eləsək, belə bir şey görürük. Blokumuzun 80%-ni qara rəng tutur, qalan yerini isə qırmızı rənglə qarışır. Gəlin 80 azaltıb 60 eləyək və red rəngindən sonra da tutaq ki, 10% yazaq. Və indi görsəz, biz bir xət alırıq burada. Nəyə görə bu belə baş verir? Çünki blokumuzun 10% haradasa burada yerləşir və qırmızı rəng qara rəngi arxasında gizlənir və 10% olaraq buradan başlayır. Və əgər biz istəyiriksə ki, bizim qırmızı rəngimiz haradasa burada başlasın, onda gərək biz 60%-in üstünə bir 10% da gələk, yazırıq 70%. Və burada fikir verin ki, 60 və 70%-in arasında qırmızı rənglə qara rəng qarışır bir-birinə. Əgər biz qırmızı rəngi qara rəngə daha da yaxın eləsək, misal üçün 65%, görəcəksiniz ki, qarışan hissə biraz da azalır. Əgər 60% yazsa, onda bayaqki xətti görəcəyik. Yəni, bu nə deməkdir? Blokumuzun 60%-ini qara rəng tutur, 40%-ini isə qırmızı rəng. Və belə halda rənglərimizin qarışması üçün onların arasında heç bir məsafə qalmır. Təbii ki, faiz yerinə biz pikseldə yaza bilərik və 60 piksel bu qədər yer tutduğundan blokumuzun bu hissəsi qara rəngdə olur. Gəlin pikselə yaşdırıb faizləri qoyaq, amma biraz az.
Və qırmızı rəngi də verdikdən sonra gəlin, misal üçün green yazaq. Onun üçün də verək 40%. Gördüyünüz kimi belə bir şey alırıq. Əgər biz qırmızı rəngi uzatmaq istəyiriksə, onda biz gerek belə eləyik. Qırmızı və yaşıl rənglər arasında bir dənə qırmızı rəng yazıb, artıq tutaq ki 60% verə bilərik. Və onda bizim qırmızı rəngimiz 60%-ə qədər gedəcək. Yəqin özünüz də fikir verirsiniz ki, biz burada yaşıl rəngi 40%-də saxladığımız üçün o xətti aldıq. 70% yazsaq biz istədiyimizi ala bilərik. Yaşıldan sonra biz bir dənə rəng əlavə edə bilərik, misal üçün göy. O da başlasın 80%-dən. Rəngləri qarışdırmağı öyrəndik, ona görə də gəlin biraz maraqlı bir şey eləyək. Blokumuzun ölçüsünü dəyişirik. Gradientimizi verir, aşağı geçsin. Və indi biz başqa rənglər yazacağıq. Gəlin öyrəndiklərimiz vasitəsilə bayrağımızı çəkirik biz. Deməli, bu üç rəngi üçün də Colormania vasitəsilə biz kodun götürürük. Birinci rəngimiz 33% kimi gələcək. İkinci rəngimiz 33%-dən başlayıb 66% kimi gedəcək. Və sonuncu rəngimiz axıra kimi gedəcək. İndi gedib baxsaq, görəcək ki, bayrağımızı aldıq. Qalır bircə aypara ilə ulduzumuz. Onlar da məndə var. Siz də qaynaqları yükləməklə IMJ qovluğuna girib 2 dənə PNG formatda şəkil görəcəksiniz. O şəkilləri biz kodumuza əlavə eləmək üçün linear gradienti yazandan sonra virgül qoyub aşağı inirik, URL yazırıq, sanki adi şəkil əlavə eləyirik. Deməli, SSS qovluğuna çıxıb, IMJ qovluğuna girib, əvvəlcə ayımızı əlavə eləyirik və biz indi gedib baxsaq, ayın şəklini görməyəcəyik. Nəyə görə? Ona görə ki, background image parametrində biz geri şəkli gradientdən əvvəl əlavə eləyik. Ona görə də biz gradienti aşağı salıb, şəkilimizi yuxarıda yazırıq. Sondakı virgülü yığışdırırıq və indi baxsaq, belə bir şey görürük. Əvvəlcə gəlin biz əl eləyək ki, aypara təkrarlanmasın. Onun üçün biz background repeat parametrinə no repeat yazırıq. İndi isə ayparamızı ortada yerləşdiririk. Background position center veririk. Və ölçüsünü azaldırıq. Qoyulsun 30%. Gördüyünüz kimi bizim bayrağımız da balacalaşır, ayparamız da tam görsənmir. Bu nəyə görə baş verir? Çünki biz gradientin də ölçüsünü azaldırıq, üstəlik ayparanı da azaldırıq. Amma bu bizim istədiyimiz deyil. Biz deməli birinci şəkil, yəni ayparanı 30% eləmək istəyirik. Gradienti isə istəyirik ki, ölçüsü tam blokun ölçüsünə bərabər olsun. Onun üçün biz 30% birinci şəkilimiz, yəni ayparanın ölçüsünü verib, sonra virgül qoyub ikinci şəkilimiz, yəni gradientimizin ölçüsünü veririk, qoyaq avto və indi biz gedib baxsaq, görəcək ki, belə bir şey aldı. 30% də çoxdur, ona görə də eləyirik 10% və bizə ayparanın ortada yerləşməsi yox, biraz sol tərəfdə yerləşməsi lazımdır, çünki ulduz da olacaq burada, ona görə də biz aypara üçün center yox, məhz konkret olaraq yerləşdirməliyik. Gəlin x koordinatı ilə onu 40% verək və y koordinatı ilə 50%, yəni ortada. Belə bir şey aldıq, bu da bizə lazım olandır. İndi isə gəlin ulduzumuzu da əlavə eləyək. Onu da biz ikinci şəkil kimi əlavə eləyə bilərik. Onda bizim gradientimiz olacaq üçüncü şəkil. i.png yerdən ulduz.png yazırıq. Və üçüncü şəkilimiz üçün də yerləşdirməni veririk center. Ölçünə də təbii ki 10% veririk. Və indi biz gedib baxsaq, tam olaraq bayrağımızı əldə edirik. Düzdür, ulduz həmin ulduz deyil. Amma əsas odur ki, siz ideyanı başa düşəsiniz ki, bunlar hamısı necə işləyir. Fikir verdinizsə, biz hər bir şəkili əlavə eləyəndə onlar üçün ayrı-ayrı parametrlərdə yazırdıq. Yəni, 3 dənə qaynat verirdik. Bunların hamısını biz bircə background parametrində yerləşdirə bilərik. Bunu mən əvvəl də demişdim. Bunun üçün biz əvvəlcə birinci şəkilin harada yerləşəcəyini yazırıq. Yəni, şəkili əlavə eləyəndən sonra URL təyinatını verdikdən sonra ara bıraxırıq. Harada yerləşəcəyini yazırıq. Sonra slash işarəsi qoyub, ölçüsünü təyin edirik. Sonra ara bıraxıb, T
təkrarlanıb və yaxud da təkrarlanmayacağını təyin edirik. Bizdə isə no repeat-dir. İkinci şəklin təyinatlarını da biz eyni üsulla yazırıq. Burada artıq ortada yerləşir, ona görə də center yazırıq. Slash işarəsi qoyub, bunun da ölçüsü 10%-dir və bu da no repeat. Təbii ki, gradient də şəkil sayılır, ona görə də biz onun da təyinatlarını veririk. Və artıq bu 3 dənə əlavə parametri yığışdıra bilərik. Gördüyünüz kimi, heç bir şey değişmir və biz həmin bayrağımızı alırıq. İndi isə gəlin radial gradientə baxaq və həmin o qara və qırmızı rənglərlə test eləyək. Burada da sadəcə black və red yazılır. Və belə bir şey alırıq. Deməli, burada gördüyünüz kimi ortada qara rəng, kənarlarda isə qırmızı rəngdir. Burada da biz qara rəngin hardan başlayacağını təyin edə bilərik. Misal üçün 40% yazsaq, görəcəyik ki, qara rəng fonumuzun 40%-ni tutur. Və fikir versinizsə, bizim bu qara rəng biraz ellips formasındadır. Deməli, radial gradientin forması standart olaraq ellipsdir. Biz bunu dəyişmək üçün linear gradientdə istiqamət verdiyimiz yerdə gradientimizin formasını yazırıq. Formadakı iki cür olur. Birinci dediyim kimi ellips formasında. İndi heç bir şey değişilməyəcək. Və circle. Circle ingilis dilindən tərcümədə dairə deməkdir. Və indi biz baxsaq, bizim gradientimiz dairə formasında olur. Biz burada da qırmızını 45% versək, onda belə bir şey alırıq. Təbii ki, qırmızıdan sonra istəyiniz qədər rəng əlavə edə bilərsiniz. Gördüyünüz kimi, mən belə bir şey yaratdım. Bundan öncə mən kanalım üçün belə bir cover yaratmışdım. Bunu mən Facebook sayfamda da yerləşdirmişdim. Və bu, təbii ki, mən Photoshopla eləmişəm, CSS-lə eləməmişəm. Amma indi ağlıma gəldi ki, bunu CSS-lə də eləmək olar. Gəlin təsəvvür edək ki, bu bir Photoshop fayl deyil, hansı səhifədəki və ya şəkildəki gradientdir. Və biz həmin gradienti yaratmaq istəyiriksə, gəlir əvvəlcə onun rənglərini götürək. Bunun üçün biz gradientin ən küncündəki rəngi götürürük. Və təbii ki, gradientin başlanğıc rəngini də götürürük. Yəni, ortadakı rəngi. İndi biz baxsaq, belə bir şey əldə edəcəyik. Gəlin, ortadakı rəngi biraz böyüdək. Və bu cover sözünü biz yazmaq üçün gerək blokumuzun içində bir təqdə əlavə edib yazı yazaq. Bunun üçün gəlin, H1 təqdini əlavə edək və içində cover yazaq. Gördüyünüz kimi yazı görsənmir və yəqin ki, özünüz başa düşürüz ki, nəyə görə görsənmir. Çünki biz burada əsl HTML tag-in işarələrini yazmışıq. Bunu tag kimi yazıb göstərmək üçün isə biz geri həmin bu işarələri dəyişib simvollarla yazaq. Bunun üçün biz gəlin bu işarəni silib, belə bir simvollar kombinasiyası ilə əvəz eləyək. Deməli, yazırıq ampersand, GT və 2 nöqtə. Eləcə də birinci simvolda biz dəyişib eləyirik ampersand. LT 2 nöqtə. Və gördüyünüz kimi biz yazımızı əldə elədik, amma şrift o qədər də gözəl deyil. Ona görə də gəlin biz buradakı şrifti CSS faylımıza əlavə eləyək. Onun üçün bilirsiniz ki, bizdə font face var. Şriftin adını sadəcə Sans Pro qoyaq. Və əlavə eləmək üçün biz source parametrini yazıb URL vasitəsilə şriftə yolu göstəririk. Bunun üçün biz CSS qovluğundan çıxırıq, fonts qovluğuna giririk və faylın adını götürüb ora əlavə eləyirik. Yəni bura. Və formata biz baxsaq, görəcək ki, true type-dir, yəni TTF. Ardınca format sözünü yazıb, içində true type yazırıq. Bundan sonra fonun qalın və yaxud da nazik olduğunu təyin eləyirik. Bizdə bu qalındır. Adından da bəlli olur ki, burada bold sözü var, bu da o deməkdir ki, qalındır. Və bu şriftimizi biz test blokunun içindəki H1 təqinə tətbiq edirik. Fontlardan danışanda yadımdan çıxdı deyim ki, biz sadəcə font parametrində hər şeyi təyin edə bilərik. Necə ki, background parametri üçün biz ayrı-ayrı background size, background repeat yazırdıq. Eləcə də font size, font style parametrlərini biz sadəcə font parametrin içində yaza bilərik. Bunun üçün əvvəlcə biz gəlirik
fontun qalın və yaxud da nazik olduğunu yazırıq. Bizdə bu qalındır. Sonra fontun ölçüsünü təyin edirik. Hələliyin qoy olsun 64 piksel. Sonra isə şriftin adını yazırıq. Vergül qoyub sans serifdə yazırıq ki, birdən əgər sans pro olmasa, sans serifdən istənilən bir şrift götürülsün. İndi gedib baxsaq, belə bir şey görürük. Gördüyünüz kimi şəkildəki şriftdir. Yazımızı ortada yerləşdirmək üçün biz geri text align center verək və biraz da yuxarıdan məsafə verək. Qoy olsun 200 piksel və blokumuzun ölçülərini biz dəyişib böyüdüb eləyək 800 piksel width, height isə olsun 500 piksel. Və təbii ki, şriftimiz də tam qara yox, biraz açıq rəngdə olacaq. Bunun üçün biz color parametrinə RGBA formatında rəng veririk və qara rəng üçün biz 0, 0 və 0 yazırıq və sonuncu vergüldən sonra artıq qara rəngin şəffaflığını təyin edirik. Gördüyünüz kimi demək olar ki, istədiyimizi aldıq və biraz pis olmaz ki, biz şriftin ölçüsünü böyüdək. Bunun məhz yazı olduğuna əmin olmaq üçün fikir verin ki, mən bu yazını seçə bilərəm. Yəni, bunlar hamısı yazıdır, hansısa şəkil deyil. Və sizə məsləhət kimi deyə bilərəm ki, bugün öyrəndiklərimizi siz təkrarlayın. Yəni, bunların hamısını parametrlərin, təyinatların dəyişərək özünüz biraz məşq eləyin. Bugünlük isə bu qədər. Uğurlar sizə, hələlik.